Cənub bölgəsinin əsas arıçılıq rayonu olan Astarada arıçılar bu ildə bazar problemi ilə üz-üzə qalıblar. Məhsuldarlıq ötən illərdəkindən yaxşı olsa da, satış bazarı olmadığından arıçılar min zəhmət bahasına başa gətirdikləri məhsulları reallaşdırmaqda çətinlik çəkirlər. Məsələni İsmir İsmailova araşdırıb. Havaların əlverişli keçməsi nəticəsində Astara arıçıları bu il rekord məhsuldarlıq əldə edib. Hər arı ailəsindən təqribən 25 kilogramdan artıq məhsul tədarük olunub. Amma problem yenə qalır. Tədarük olunan bu qədər məhsulu necə reallaşdırmalı? Cənub bölgəsinin əsas arıçılıq rayonu olan Astarada mindən yuxarı arıçı, 25 mindən çox arı ailəsi var. Rayonun Siyakü, Miki, Şüvi və digər Dağatay kəndlərində əhali əsas dolanışığını arıçılıqdan əldə olunan gəlirlə təmin edir. Bal süzümünün ilk ayı arıçıların üzünü güldürsə də, məhsullarına alıcı tapa bilməmələri ciddi narahatlığa səbəb olur. Arı yaxşı inkişaf edib. 115-120 arı ailəsindən demək olar ki, o 3 tona qədər bir məhsul əldə eləmişik. Amma satış bazarımız yoxdur. İndiyə qədər tədarük etdiyimiz məhsulun demək olar ki, 5%-ni sata bilmişik. Yəni 100 kilonu bir sərə sata bilməmişik. Arıçılar deyir ki, keçmiş ittifaq dönəmində tədarük satış bazalarının olması onların karına gəlib. Məhsullarını elə qapıdaca təhvil verib, haqqını alıblar. Xoş edirik ki, gəlib bizdən məhsulu öz yerimizdən bizdən alsınlar. O da bizim üçün bir tədarük məntəqəsi olsun ki, biz öz məhsulumuzu orada təhvil verək. İldə də bir dəfə sərgi olunur, onda da olvisçilər qoymur ki, biz imkan vermirlər bizə, biz onu rahat şəkildə orada sataq. Məhsulun xarici, eləcə də paytaxt bazarına çıxarılmasını, satış probleminin həlli hesab edən arıçılar, rayonlarda müasir qablaşdırma sexlərinin təşkilini vacib sayırlar. Səlahiyyətli qurumların satış probleminə vaxtında müdaxilə etməsi isə bu sahənin inkişafına marağı artıra bilər.